Dünya daha bir qorxunç epidemiyanın xofunu yaşamaqdadır. Koronavirus epidemiyası kabusunun nisbətən də olsa arxa plana keçdiyi bir dönəmdə meymun çiçəyi virusunun da insanların üzərinə girdiyi faktlar üzə çıxır. Nigeriya səfərdən qayıdan Böyük Britaniya vətəndaşının virusa yoluxduğu bəlli oldu. Bununla da dünyaya həyəcan təbili çalındı. Bəs meymun çiçəyi epidemiyası nədir? Araşdırmalarımızda məlum oldu ki, meymun çiçəyi tamamilə yeni peyda olan bir xəstəlik deyil. O, dünyaya 1958-ci ildən tanışdı. İlk dəfə Afrikada başlayan yoluxmada əsasən 16 yaşa kimi uşaqlar xəstələniblər. Meymun çiçəyi klassik süt çayına çox oxşuyur. Sonuncu yoluxma alovlanması 2017-ci ildə Nigeriyada baş verib. Britaniya, Amerika Birləşmiş Ştatları, Kanada və Avstraliyada daxil olmaqla Avropa ölkələrində meymun çiçəyinə yoluxma hadisələri araşdırılmaqdadır. Cümə günü Britaniya öz ərazisində yoluxmanın ümumi sayının 2 dəfədən çox artaraq 20-yə çatdığını təsdiqləyib. Səhiyyə naziri 11 yeni yoluxma halını aşkar edib. Bəs xəstəlik özünü necə bir üzə verir? Mütəxəssislər bildirir ki, ilkin simptomlara qızdırma, baş ağrısı, şişkinlik, bel ağrısı, əzələ ağrısı və ümumi halsızlıq daxildir. Qızdırma keçdikdən sonra səpkilər əmələ gələ bilər. Onlar adətən üzdən başlayır və sonra bədənin digər hissələrinə, daha çox ovuclara və ayaqların altına yayılır. Kəskin qaşıntıya səbəb olan səpkilər müxtəlif mərhələlərdən keçir və qabıq qoyandan sonra azala bilir. Onlar həmçinin dəridə izlər buraxırlar. Adətən 14-21 gün davam edən xəstəlik sonradan öz-özünə səngiyir. Virusa necə yoluxa bilərik? Meymun çiçəyi virusu ona yoluxan şəxslə yaxın təmasda olanlara ötürülür. Virus bədənə dəri sıyrıqları, tənəffüs yolları, göz, burun və ya ağız vasitəsilə yol tapa bilər. Virus cinsi yolla yayılan infeksiya kimi təsvir edilməyib, lakin o cinsi əlaqə zamanı birbaşa təmas vaxtı da ötürülə bilər. O həmçinin meymun, sıçovul və dələ kimi yoluxmuş heyvanlar, yataq dəsti və paltarlar vasitəsilə də yayıla bilər. Qərbi Afrikada ölümlərə belə səbəb olan meymun çiçəyi əksər hallarda mülayim formada olur. Bəzən süt çiçəyi xəstəliyinə bənzəyir və bir neçə həftə ərzində öz-özünə yox olur. Lakin qətiyyən arxayınlaşmaq olmaz. Meymun çiçəyi bəzən daha kəskin formada özünü göstərir. Meymun çiçəyinin müalicəsi yoxdur, lakin infeksiyanın qarşısının alınması ilə onun yayılmasına nəzarət etmək olar. Bu infeksiyaya qarşı klassik təbii çiçək peyvəndinin 85% təsirli olduğu təsdiqlənib. Artıq İngiltərənin vaksinlərlə peyvəndə başladığı, İspaniyanın minlərlə vaksin dozası sifariş verdiyi rəsmən təsdiqini tapıb. İngiltərənin İctimai Səhiyyə Qurumunun xəstələrlə yaxın təmasda olanlara dair monitorinqlər apardığı da yayılan xəbərlər sırasındadır. Niderlandlı virusoloq Marion Koopmansın meymun çiçəyi ilə bağlı verdiyi açıqlamalarsa bir qədər ümid vericidir. O qeyd edib ki, 1981-ci ilə kimi dünyaya gələn insanlara klassik süt çiçəyi vaksini doğulandan sonra edilib. Bu vaksin meymun çiçəyinə qarşı da dayanıqlıdır. İnsanların bədənində də artıq antitel var. Zərurət olarsa Amerika Birləşmiş Ştatları və Avropa 1981-ci ildən sonra doğulanları həmin vaksinlə təcili peyvəndləməlidir. Ona görə də 1981-ci ilə kimi doğulanların virusa qalib gələcəyinə ümid edirik. Çox xoşa gəlməz infeksiyadır. Bundan sonra necə inkişaf edəcək deyə bilmərik. Ola bilər xarakterini dəyişib. İnsan çiçəyi ilə çox oxşardı. Adi çiçəyə qarşı vaksinimiz var. Onu istifadə etməliyik. Lakin Marion Koopmans da ehtiyatı əldən verməyib. Onun sözlərinə görə, 1981-ci ilə qədər doğulanlara görə də peyvəndə rəğmən arxayınlaşmaq olmaz, çünki peyvəndin təsir müddətini heç kim bilmir.